Vugar Çarpanov'dan gəlib. Deyir ki, salam Əlişət bəy, niyə həc 3 günün içində olmalıdır? Niyə ümrə həc sayılmır? Deməli, ümumiyyətlə, bu tamamilə doğru bir yanaşmadır. Çünki bu günlərin bilirsiniz ki, Zilhiccə ayına gətirilib, həmin yerə sıxışdırılıbdır və insanlar da ildə bir dəfə məcbur qalır, müəyyən vəsait toplayır. Bəzi ölkələrdə püşkatma keçirilir və onun nəticəsində də gedib həcc ziyarətini eləyirlər. Bundan əvvəl çox maraqlı olan bir məsələdir ki, ümumiyyətlə həcc nədir? İnsanlar həccə niyə gedir? Həcc həqiqətən rituallardan ibarət olan bir ibadət növüdürmü? Bəs başqa dinlərdə həcc anlayışı varmı? Onlar məsələlərə necə yanaşırlar? Əslində bu kimi suallara da cavab tapmaq lazımdır. Bu inşallah yəqin ki, həcclə bağlı hazırlayacağım bir video olar. Orada bunu geniş şəkildə izah eləyərəm. Məfhumatdan və xurafatdan bezmisinizsə, İrşad Mirinin YouTube kanalına abunə olun və paylaşın. Amma Vüqar bəyin sualına cavab olaraq qeyd edeyim ki, məsələn Quran-Kərimin bilirsiniz ki, ən böyük surəsi Bəqərə surəsidir. Bəqərə surəsi Quranın 286 ayədən ibarət surəsidir və orada 197-ci ayəsində ayənin ərəbcəsində belə deyir: Bismillahirrahmanirrahim. Deyir: "Əl-Həccu", yəni həcc, "Əşhurun məlumat", yəni bilinən, məlum olan aylardadır, aylarda. Baxın, demir ayda, demir Zilhiccə ayında, aylardadır deyir. Yəni bir gündə deyil. Ərəb dilində də cəm şəkilçisi bilirsiniz ki, iki cəm sayılmır. Məsələn, bizim dillərdə, müxtəlif dillərdə olduğu kimi, məsələn, iki bizdə cəm sayılsa da iki kitab, amma Ərəb dilində təsniyə sayılır. Vüqar bəy də özü Ərəb dilini bildiyinə görə bunu izah eləmək məcburiyyətindəyəm. Ancaq biri var şəhrun, biri də var əşhurun. Əşhurun cəm şəkilçisidir. Cəm şəkilçisi isə Ərəb dilində 3 və 3-dən daha artıqdır. Yəni hansılardır o zaman? Bəzən bunu iddia eləmək olar ki, haram aylardır. Həmin haram aylarda bilirsiniz ki, qadağalar olduğuna görə, savaş və sair olmadığına görə insanlar həclərini yerinə yetirə bilərlər. Bəs o zaman niyə bu günlərim həqiqətən bu məsələni bir aya sıxışdırıbdılar və həmin ayda da müəyyən bir neçə günə? Halbuki bilirsiniz ki, bu günlərim həcc yerini, ibadətini yerinə yetirməkdən ötəri təvaf məsələsi var, səy məsələsi var, Arafat məsələsi var. Yəni bunu həqiqətən istənilən vaxtda etmək mümkün deyilmi? Mümkündür. Məsələn, mən insanlar tanıyıram, həqiqətən çox bu sahədə biliyi, dünya görüşü olan insanlardır. Onlar həcc ibadəti üçün xüsusi olaraq hər kəsin getdiyi günü gözləmirlər. Həmin ayı gözləmirlər. Müəyyən vaxtlarda gedirlər, məcbur qaldıqlarına görə həmin orada bildirilən şərtləri yerinə yetirirlər. Özlərinin də həcci yerinə yetirdiklərinə inanırlar və güvənirlər. Çünki həcc böyük bir simpoziumdur. İnsanların ora yığışaraq öz ölkələriylə, kənardan gəldikləri yerlərlə bağlı məsələlərin müzakirə yeridir. Baxın, sizə adicə bir misal verəcəm. Tarixdə olmuş bir məsələdir. İkinci xəlifənin dövründə bilirsiniz ki, Ömər bin Xəttabın dövründə, xəlifəliyi dövründə belə bir məqam olur. Təsəvvür eləyin ki, Ömər bin Xəttab 632-634-cü illərdə birinci xəlifə Əbu Bəkir xəlifəliyi eləyir. Ondan sonra isə 634-cü ildən 644-cü ilə qədər 10 il ərzində Ömər radiyallahu anh xəlifə olur. Onun xəlifəliyi dövründə belə bir yanaşma var idi. İnsanlar sabahlarım hər hansısa bir məsələ ilə bağlı şübhələri olardısa və yaxud da həcc ziyarətinə gəlirdilərsə, o insanlar həcdən sonra yığışırdılar bir yerə. Həmin yerlərin başçıları, indiki bugünkü mənada desək icra başçıları, onlar da həmin bölgələrə gəlirdilər. Həmin o ibadətlərini eləyəndən sonra insanlar yığışırdı və insanların həmin bölgə ilə əlaqəli şikayətləri, etirazları, təklifləri səsləndirilirdi və bunlar nəzərə alınırdı.
Ve bunun neticesinde de orada görülmeli olan meseleler yerindece hall edilirdi. Çünkü bu güzel bir həc anlayışının müzakirəsidir. Təsəvvür edin, bunu necə müzakirə eləyə bilərik və yaxud da necə müqayisə eləyə bilərik, necə misallandıra bilərik? Məsələn, bilirsiniz ki, bu günlərim Amerikada, səhv eləmirəmsə, New York'da yerləşən Birləşmiş Millətlər Təşkilatının binası ilə, həmin ərazi ilə, orada keçirilən tədbirlərlə bağlı bu həyata keçirilirdi. Məsələn, bu günlərim insanlar bir yerə yığışmaq istəyirsə, gözləməlidir ki, ildə bir dəfə BMT-nin o hansısa sesiyasından yığışıldığı zaman mı məsələ həll edilsin? Yox, deməli ki, fövqəladə hər hansısa bir vəziyyət olduğu zaman insanlar dərhal həmin ayda, həmin vaxtda bir araya gələ bilərlər, bir yerə yığışa bilərlər. Məsələn, bilirsiniz ki, daha əvvəlki dövrlərdə Səudi Ərəbistanda bu məsələ həyata keçirilmişdi. Orada da Məkkəyə insanlar yığışdılar. Sadəcə olaraq Türkiyənin həmin dövrdəki prezidenti Ahmet Necdet Sezer idi. O, orada umrə ziyarəti olacağına görə, insanlar həm də o ibadətləri eləyəcəyinə görə həmin tədbirdə iştirak eləməmişdi. Amma ondan sonra Erdoğanın dövründə isə Erdoğan gedib orada həm ibadətini eləmişdi, həm də bu məsələlərlə bağlı orada beynəlxalq simpoziumda və yaxud da konferansda məsələləri gündəmə gətirib İslam dünyası ilə bağlı müzakirələr aparılmışdı. Birləşmiş Millətlər Təşkilatı da bilirsiniz, orada standart müəyyən 7 dil var. Həmin o dil ərzində sinxron tərcümələr və s. edilir. O insanlar da orada iştirak edir və məsələn, Amerika ola bilsin ki, bəzi şəxslərə qadağa qoyur ölkəyə daxil olmağa, amma BMT-nin dəvəti olandan sonra o insanlar həmin yerə rahatlıqla gedə bilərlər. Amerika hər nə qədər qadağa qoysa da. Amma təəssüflər olsun ki, bu günlərim belə bir anlayış ortaya atıbdılar İslamda olmadığı halda. Məsələn, qeyd edirlər ki, ora ancaq müsəlmanlar daxil ola bilərlər, çünki bu Allahın ayəsindədir. Halbuki Allahın ayəsində belə bir anlayış yoxdur. Çünki Allahın ayəsində tam əksinə olan Allah İbrahim Peyğəmbərə Quran-ı Kərimdə də buyurur ki, insanları həccə dəvət edir, insanları, demir müsəlmanları, əsas insanları götürür. Ona görə də bu məsələyə bu prizmadan yanaşmaq lazımdır. Biraz uzatdım, bilirəm. Amma həqiqətən həc məsələsi hansısa gün, hansısa bir ayın içində hansısa günə sıxışdırmaq doğru deyil. Çünki orada qələbəlikləri, izdihamları, mən bilirəm necədir. Çünki sən artıq orada hərəkət eləmirsən, həmin o kütlə izdiham səni sürüyür, aparır. Və orada bir hadisə olduğu zaman bilirsiniz ki, nə qədər insan həlak olur, dünyasını dəyişir. Eyni zamanda məsələn daş atma anlayışı var. Bu varmı Quranda? Xeyir yoxdur. Bunlar başqa məsələlərdir, onlara indi da girməyəcəm. İlşad Miridən Quranı sevdirəcək yeni əsər, Ali İmran surəsinin izahlı tərcüməsi, Quranda başa düşülməyən ayələr varmı? Quran Tövratı və İncili necə təsdiq edir? Allahdan qorxam, Allahı ürəkdən sevə bilərmi? Quranda kişilər qadınlardan üstün tutulurmu? Qurandakı şəhid, cihad, rəsul, qeyb sözlərinin mənası nədir? Bu kitabda bir çox suallarınıza cavablar tapacaqsınız. Kitabı 051-408-08-88 nömrəsinin WhatsApp-ına yazaraq və 012-408-08-88-ə zəng edərək əldə edə bilərsiniz.